Deyəsən bu yağış yatmayacaqdır. Səhəri mənimlə açacaq yenə. Ağaclar sularda batmayacaqdır. Üstündə damcılar qaçacaq yenə. Tənha ağaclara, uzaq yollara, bir də şairlərə həyan olacaq. Tənha ağacları, uzaq yolları, axır ki anlayan, duyan olacaq. Yollar çaylar kimi işıldayarlar. Ağaclar həvəslə xışıldayarlar. Yağışı bayırda qoyub yatmayın, şair də özünə çay dəmləyəcək, yollara, izlərə əli çatmayan, xəyali pərişan, ürəyi kövrək. Köhnəni, təzəni varaqlayar o, uzaq xatirəni soraqlayar o. Misralar dillənər yağış səsində, yağışın da qəlbi səhərə qədər döyünər, şairin pəncərəsində döyünər, vaxt keçər. Bir də görərlər, ömür yarıdır. Daha gözəl olur insan bu yaşda. Yağan ulduzların arzularıdır. Çünki arzulayar insan yağışda.